Başprokuror Kamran Əliyevə yeni köməkçilər təyin edilməsi haqda rəsmi açıqlama verilib. Bir xəbər xəbər verir ki, Başprokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov özünün Facebook hesabında açıqlama yayaraq bildirib ki, Başprokuror Kamran Əliyevin imzaladığı əmirlə Başprokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin Böyük Prokuroru, Baş Ədliyyə Müşaviri Elnur Musayev tutduğu vəzifədən azad edilərək Başprokurorun xüsusi tapşırıqlar üzrə Böyük Köməkçisi vəzifəsinə təyin olunub. Elnur Musayev Bakı Dövlət Universitetinin, Böyük Britaniyanın Sheffield Universitetinin Hüquq Fakültəsini və Beynəlxalq Antikorrupsiya Akademiyasını fərqlənməklə bitirərək ikinci magistr dərəcəsini qazanıb. O, 1998-ci ildən prokurorluq orqanlarında müxtəlif vəzifələrdə, o cümlədən 2005-2020-ci illərdə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Böyük Prokuror vəzifəsində işləyib. Başprokurorun digər əmri ilə Başprokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin Böyük Prokuroru, Kiçik Ədliyyə Müşaviri Emin Nəsibov tutduğu vəzifədən azad edilərək Başprokurorun xüsusi tapşırıqlar üzrə köməkçisi vəzifəsinə təyin olunub. Emin Nəsibov Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin bakalavr və həmin universitetin cinayət hüququ, cinayət prosesi, kriminalistika və məhkəmə ekspertizası ixtisası üzrə magistr pillələrində təhsil alıb. O, 2010-cu ildən prokurorluq orqanlarında müxtəlif vəzifələrdə, o cümlədən 2019-cu ildən Başprokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Böyük Prokuror vəzifəsində çalışıb.